öz yaxın bəzi qohumlarını işinə təmin edib. Və kəndimizdə də bəzi vətəndaşları pul müqabilində işinə təmin edib. Kanalımıza müraciət edən Lerik rayon Piran kənd sakini Asif Kamalov bildirir ki, ailəsi ilə birlikdə çətin vəziyyətdə yaşayır. Hazırda isə işsizdir. Bununla əlaqədar aidiyyət orqanlara müraciət etsə də işlə təmin olunması üçün heç bir səy göstərilməyib. Lerik rayon Piran kənd sakini Kamalov Asif Ələkbərov, hörmətli cənab prezident. Dörd baş ailə başlayan, işsizəm, işləmirəm. Lerik rayon məşğulluq idarəsində də qeydiyyatdan keçmişəm. Lerik rayon Piran kənd ərazi üzrə icra nümayəndəsi Rizvan Əsədovun qəbulündə də dəfələrlə olmuşam. İşlə məni təmir edəsin. Rizvan Əsədov işlə məni təmir eləmək üçün məndən 1200 manat pul istəyir. Mənim də buna maddi imkanım olmadığım üçün Rizvan Əsədov məni işlə təmir eləmədi. Mən də dedim ki, Rizvan Əsədova bildirdim ki, mən sizdən şikayət edirəm cənab prezidentə. Mənə Rizvan Əsədov dedi ki, kimə şikayət edirsən gedərəm. Mənə heç kim heç nə edə bilməz. Cənab prezident, biz sizə arxayınıyıq. Rizvan Əsədov kimi arxayınıyıq. Rizvan Əsədov öz yaxın bəzi qohumlarını işinə təmin edib. Və kəndimizdə də bəzi vətəndaşları pul müqabilində işinə təmin edib. Mən bu barədə Azərbaycan Respublikasının baş prokuroru cənab Kamran Əliyevə ərizəmlə bildirmişəm. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, onun işlə təmin olunması üçün yardım edilməsini xahiş edir. Cənab prezident, biz sizdən xahiş edirik. Biz sizə dəstəyik. Biz sizdən xahiş edirik ki, işimizə baxasınız. Səsimizə səs verəsiniz, cənab prezident. Xahiş edirik, artıq dərəcədə xahiş edirik.